Bugün səhər saatlarında şəhid əsgər Qurbanov Çingiz Salmanoğlu ilə vida mərasimi keçirilib. Mərasimdə Müdafiə Naziri General Polkovnik Zakir Həsənov, Silahlı Qüvvələrin Baş Qərargah Rəisi General Polkovnik Nəcməddin Sadıqov, Hərbi Prokuror Xanlar Vəliyev, Dövlət Təhlükəsizlik Xidmətinin Rəisi Mədəd Quliyev kimi rəsmi şəxslər iştirak edib. Şəhidin atası Salman Qurbanov nəşin geri qaytarılmasına görə öz təşəkkürünü bildirib. O, oğlu Çingiz Qurbanovun 40 gündür şəhid olduğunu xatırladıb. Azərbaycan Prezidenti Ali Baş Komandan İlham Əliyevin əmri ilə silah götürməyə hazıram deyə bildirib. Və mənim minnətdarlığımı Ali Baş Komandana çatdırmalıdır, xahiş edirəm sizdən. Mən bir valideyn kimi sizi əmin eləyirəm ki, dövlət başçımızın əmri ilə silah götürməyə hazıram. Çox sağ olun, teşəkkür edirəm. Allah rəhmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Xatırladaq ki, şəhidin nəşi dünən Azərbaycan tərəfinə qaytarılıb. Vida mərasimindən sonra şəhidin nəşi torpağı taşırmaq üçün doğulduğu Qusar rayonuna aparılıb. İndi gözlə, biraz sal aşağı. Bura. Yavaş, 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 gəl qabağa. Gəl, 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 gəl. Sizimizin de ruhuna salavat edeceğiz.